Qırıq pəncərə şüşələrinə yaxınlaşmaq olmaz. Çürümüş döşəmələrdə də qaçmaq olmaz. Bu tapşırıqlar şagirdlərə verilib və bunun üçün nəzarətçilər də təyin olunub. Söhbət Lənkəranın Boladi kənd 2 nömrəli tam orta məktəbindən gedir. Şəraitsiz vəziyyətdə olan bina 1964-cü ildə tikilib, istifadəyə verilib və 8 illik məktəb kimi fəaliyyət göstərib. Sonradan 90-cı illərdə təhsil ocağına tam orta məktəb statusu verilib. Məktəb 2 korpusdan və 21 otaqdan ibarətdir. Hazırda 230 şagird qəzalı və təhlükəli şəraitdə təhsil almaq məcburiyyətindədir. Yağış yağanda sinif otağımıza su damlar, qışda soyuq olur, məktəbə gələndə palçıq olur, soyuq olur və sinifdə odun peçi yanır düzdür, amma bizə istədiyimiz kimi istilik vermir. Bundan çətinlik çəkirik. Bəzi dərslərdə yağışlı havalarda çətinlik çəkirik. İdman zalımız yoxdur. Kitabxanamızda rahat kitab oxuya bilmirik. Qaranlıq və soyuq olur. Külək biraz güclənəndə pəncərələrin titrəməsi və zəlzələ məsələn olub məktəbimizin onsuz sağlam olmadığı üçün daha çox təhlükə olduğu üçün bu bizi biraz narahat eləyir. Həm şagirdlərin, həm valideynlərin, həm müəllimlərin çox böyük arzusudur ki, yeni məktəb tikilsin. Məktəb darısı qaldı, həm köhnə məktəbdir, yağış yaxında damır, məktəb özü yer üstündədir, ilanlar var, şagirdlər qorxurlar. Şagird və müəllim heyətini, eləcə də hər gün övladını narahatlıq içində məktəbə göndərən valideynləri düşündürən bir sual var. Boladi kənd 2 nömrəli tam orta məktəbdə qəzalı və təhlükəli vəziyyət nə vaxta kimi davam edəcək? Bərk yağış ya külək əsəndə uşaqlarımızı məcburan həyətdə, yəni gördüsü ki, həyətimiz çox böyükdür. Yəni həyətimizə çıxardırıq və məktəb binasından uzaqda saxlayırıq ki, yəni bizim məktəbimiz uyğunlaşdırmış binada yerləşir də hər an onun üstündəki o dam örtüyü uça bilər. Yəni uşaqlarımıza bir xəsarət yetirə bilər. Ona görə biz çox narahatıq. Məktəb müəllimlərimizdən, texniki işçilərdən hər gün növbətçilər qurmuşuq ki, yəni bu növbətçilər uşaqları məktəbin həyətində çox da siniflərə yaxın tənəffüslərdə oynamasınlar. Çünki hər an bir təhlükə ola bilər. Hər an dam ya da ki, pəncərə şüşəsi sınıb uşağın üstünə tökülə bilər. Çünki qapı pəncərələrə, biz siniflərə müəllimlər girəndə o qədər ehtiyatla sinifin qapılarını açıb bağlayırlar ki, yəni həqiqətən çox qorxulu bir haldır. Məktəb uyğunlaşdırılmış binada yerləşir. Bir neçə dəfə məktəbə baxış keçirilmiş, lazımi məlumatlar yığılmış və Təhsil Nazirliyinə göndərilmişdir. Boladi kənd tam orta məktəb üçün yeni məktəbin tikilməsi də nəzərdə tutulmuşdur. Qeyd edək ki, şagirdlərin çətin şəraitdə elmə yiyələnməsi təhsilin keyfiyyətinə də öz mənfi təsirini göstərir. İnanmaq istərdik ki, şagirdlər hər hansı bir təhlükəli hadisə baş vermədən arzusunda olduğu yeni məktəb binasına qovuşacaqlar.